Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugündən etibarən bizimlə həmsöhbət, eləcə də İki Sahil İnternet Televiziyası olaraq yeni bir layihəyə imza atırıq. Belə ki, bundan sonra bizimlə həmsöhbət verilişində mütəmadi olaraq Azərbaycan neft tarixinə dair sizlə müsahibələr təşkil edəcəyik. Düşünürük ki, neft təkcə Azərbaycanın sərvəti olmaqla qalmır, eyni zamanda Azərbaycanı dünyada beynəlxalq aləmdə tanıtan önəmli bir vasitədir. Eyni zamanda neft tarixinin öyrənilməsi elə Azərbaycan tarixinin öyrənilməsidir. Bu baxımdan studiyamıza qonaq dəvət etmişik. İstərdim mövzu ilə əlaqədar qonağımızı təqdim edək, ardından keçək söhbətimizə. Beləliklə bizimlə həm söhbət verilişinin bugünkü qonağı tarix üzrə fəlsəfə doktoru, Azərbaycan Milli Elmlər Akademiyasında Bakı Xan Ovladına Tarix İnstitutunun direktor müavini Cəbi Bəhramovdur. Cəbi müəllim, xoş gəlmisiniz studiyamıza. Xoş gördük. İlk olaraq təşəkkür edirik Cəbi müəllim. Çox sağ olun, dəvətimizi qəbul etmisiniz. Bizimlə bugün bərabərsiz, dəyərli vaxtınızdan ayırmısınız və əvvəlcə də qeyd elədim, biz fikirləşdik ki, neft ümumiyyətlə Azərbaycan üçün olduqca önəmli bir sərvətdir, önəmli bir vasitədir mühüm məqamlar üçün. Hansı məqamlar üçün onu sizin dilinizdən eşidəcəyik. Amma neft tariximiz o qədər zəngin və qədimdir, həm də çoxlu belə deyək, vaxtı əhatə edir ki, biz onu bir verilişə təbii ki, sığdıra bilməyəcəyik. Buna görə mütəmadi olaraq müəyyən dövrlər haqqında sizinlə fikir mübadiləsi aparacağıq. Bugün elə sizinlə də əvvəlcə kamera arxası söhbətimizdə də danışdıq. 19-cu əsrin ikinci yarısı, 20-ci əsrin əvvəli dövründə neft tariximindən danışacağıq. Gəlin, mən ilk olaraq sözü sizə vermək istəyirəm. Ümumiyyətlə, həmin dövr və həmin dövrdə Azərbaycan nefti. Çox təşəkkür edirəm birinci növbədə dəvətinizə görə və bir daha təşəkkür edirəm ona görə ki, bu məsələni qoymuşsunuz. Çox gözəl qeyd etdiniz ki, Azərbaycan tarixinin çox mühüm səhifəsini Azərbaycan neftinin tarixi təşkil edir. Doğrudan da Azərbaycan dünyada bir neft ölkəsi olaraq tanınmışdır və bu təbii sərvətin çox qədim tarixi var və onu da qeyd edirəm ki, dünyada ilk dəfə neftin çıxarılması, hasil edilməsi, emalı, istifadəsi məhz bizim xalqımıza məxsusdur. Bu demək, sərvətin hasil edilməsi, çıxarılması bütövlükdə nə az nə çox bir 8 min illik dövrə əhatədir. Ona görə də bu tarixi biz araşdıranda bunu bir neçə mərhələyə bölürük. Ta qədim dövrdən tutmuş 1872-ci ilə qədər ki olan dövr, 1872-ci ildən 1918-ci ilə qədər ki olan dövrdür. Bu ikinci mərhələdir. 18-dən 20-ci ilə qədər olan bizim milli tariximizdə müstəsna yer olan Cumhuriyyət dövrü ilə bağlı olan dövr və təbii ki, bizim milli tariximizdə çox ağır, dəhşətli bir dövrlərdən biri olan Sovet dövrüdür. Bunu da bir neçə dövrə bölmək olar. 1920-40-cı illərə qədər ki olan dövrdür və 41-45-ci illər bu təkcə Azərbaycan tarixində deyil, keçmiş SSR tarixində deyil, həm də dünya tarixində müstəsna yeri olan bir dövrdür. Yəni, Azərbaycan nefti hesabına dünya faşizm kabusundan xilas olur. Hı hı. Azərbaycan xalqının verdiyi müstəsna tövbə hesabına və SSR-i demək ki, ordusuna, Sovet ordusuna verdiyi həmin o yanacaq, hasil edilən, neftdən hazırlanan yanacaq, əlbəttə ki, müstəsna rol oynayıb insanlığın xilasında. Ondan sonraki dövrə nəzər saldıqda, 46-cı ildən ta 91-ci ilə qədər ki olan dövr, bu da müstəsna əhəmiyyəti olan bir dövrdür. Çünki məhz bu dövrdə keçmiş SSR-i dövlətinin İkinci Dünya müharibəsində, xüsusilə 41-45-ci illər müharibəsi dövründə Alman faşizminin hücumu nəticəsində dağıdılmış bütün əraziləri məhz Bakı nefti hesabına bərpa edildi və ondan əlavə olaraq dünya neft tarixində ilk dəfə olaraq məhz Azərbaycanda dənizin dərin qatlarından, dəniz suyunun demək təkindən neftin hasilatına başlanıldı. Məhz bu Azərbaycanda baş verir. Bax, buna görə də bax, bu dövrdə müstəsna əhəmiyyət kəsb edir. 46-91-ci illər arasındakı dövr. 46-cı, daha doğrusu biz 49-91-ci ilə qədər. Və həm də bu eyni zaman deyə bilər müstəqilliyə gedən yola da çox, yaxındır. Çox mühüm bir dövrdür və buna görə də 1991-dən yəni müstəqilliyin bərpasından və bu günə qədərki dövrümüz artıq bu bizim milli tariximizin bir növ qızıl səhifəsidir. Çünki bu sərvətdən bir müstəqil dövlət olaraq xalqımızın mənafeyi üçün biz istifadə hüququnu əldə edə bildik. Qazandıq çox ağır bir mübarizə nəticəsində
böyük itkilər nəticəsində ən qiymətli təbii sərvətlərimizdən də biri olan neftdən istifadə haqqını qazana bildik. Amma konkret olaraq bu dövr, hansı ki, yəni bizim əsas müzakirə mövzumuz olacaq, bu bizim milli tariximizdə müstəsna yeri olan bir dövrdür. Nə üçün? 1806-cı ildə Bakı xanlığı işğal olunduqdan sonra 1807-ci ilin yanvarın 12-sində Çar 1-ci Aleksandrın fərmanı ilə bütün Bakı xanlığı ərazisində, xüsusilə Afşeron yarımadasında yerləşən neftə torpaqlar Çar xəzinəsinin mülkiyyəti elan oldu. Və bura bir iltizam sistemi deyilən bir sistem demək, tətbiq olundu. Bu nədən ibarət? Söhbət ondan gedir ki, neftli torpaqlardan istifadə üçün xüsusi bir hüquq, yəni icazə hüququ var idi. Və bu iqtisadi nöqteyi nəzərdən, bu torpaqdan, torpaqlardan istifadə edən şəxslərə elə də gəlir vermirdi. Daha çox bu neftdən istifadə və ondan gələn gəlirlərin Çar xəzinəsinə çox böyük faizdə köçürülməsi demək, nəzərdə tutulurdu. Bu da bu sahənin inkişafı üçün şərait yaratmırdı. Bu uzun müddət davam edib, ta 1872-ci ilə qədər, fevralın 1-nə qədər. Amma bu sistem 1872-ci ildə ləğv edildikdən sonra siz təsəvvür edin ki, belə deyək də, bal var idi, ora hamı bütün hücum elədi. Məsələ orasındadır ki, burada o zaman həm də bu bütövlükdə təkcə Avropada deyil, Rusiyada həyata keçirilən islahatlar nəticəsində mümkün oldu. Yəni, aparılan iqtisadi islahatlar, hüquqi islahatlar, inzibati islahatlar son nəticədə artıq Rusiyanın hakim dairələrində başa düşdülər ki, irtizam sisteminin həm də neft sənayesində mövcudluğu Çar Rusiyasının ümumi iqtisadi inkişafına əngəl törədir. Və bunun ləğvi üçün fərman hazırlandı və 1872-ci ildə artıq bu fərman imzalanandan sonra təsəvvür gətirən Avropanın böyük iş adamları, maliyyə qurumları Bakı neftinə çox böyük maraq göstərməyə başladı. Bunların içərisində mən ilk növbədə Nobel qardaşlarına qeyd etmək istəyirəm. Bunlar 1831-ci ildə İsveç əsəlli olub, onlar Rusiya təbəliyini qəbul etmişlər. İsveçdən gəlsələr də Rus vətəndaşlığını qəbul etmişlər. Və onların demək, ataları İmmanuel Nobel öz övladları üçün Rusiyanın bir çox şəhərlərində, o cümlədən Sankt-Peterburqda və Tula şəhərində istehsal müəssisələri açmışdı ki, bunlar da əsasən silah istehsalı ilə məşğullar. Məsələn, mən onu sizə deyim ki, bunlar daha çox, məsələn, Rusiya ordusunun Kırım müharibəsində istifadə etdiyi silahların böyük hissəsini onlar hazırlayıb istehsal edirlər. Amma həmin silahın istehsalı üçün təbii ki, bunlar Rusiya imperiyasının müxtəlif göşələrində, ucqarlarında həm də bu silahın demək, istehsalı üçün müxtəlif məhsullar, xam məhsul axtarırdılar və onların istehsal etdiyi tüfənglər üçün qundaq məsələsi ortaya çıxmışdı. Tüfəngin qundağının istehsalı üçün və o cibinə 25 min rubl vəsait qoyaraq Bakıya gəlir. Söhbət Robert Nobel-dən gedir. O gəlir və gələndən sonra qardaşı Alfred-ə yazır ki, söhbət 73-cü ildən gedir. Ki, burada çox böyük bir imkanlar var. Yəni, maliyyə imkanları böyükdür və buradan çox böyük, demək ki, neftdən gəlirlər əldə etmək olar. Ona görə də Alfred Nobel-də gəlir. Və bunlar həmin vəsait hesabına burada təxminən 168 desyatın torpaq alırlar. Bu əsas etibarilə indiki, demək bizim Sabunçu rayonu ərazisində, sonra Suraxanı rayonu ərazisində və o cümlədən Masazır bizim qəsəbəmiz ki var, onun ərazilərində o torpaqları alırlar və 1879-cu ildə özlərinin demək şirkətini təsis edirlər, Nobel qardaşları yoldaşlığı adı ilə. Amma ona qədər siz təsəvvür gətirin, bu demək qardaşlar Azərbaycan neft sənayesinə nə az nə çox ilk olaraq 3 milyon rubl vəsait qoyulur.
Cəb mənim maraqlı məqam, diqqətimi çəkən bir məqam ondan ibarət oldu ki, həmin dövrdə Nobel qardaşlarının gəlib Azərbaycan neftindən istifadə edib, burada öz şirkətləri nə yaratması, həmin dövrdə Azərbaycanda siyasi vəziyyət nə yerdə idi ki, yəni rəhbərlikdə duran şəxslər deyək, başda duran şəxslər deyək, onların maraqlarına uyğun edilmiş səbəbinin kızım, başqaları tərəfindən götürülür. Bir şeyi qəti şəkildə bilmək lazımdır ki, o zaman Azərbaycan, Şimali Azərbaycan, Çar Rusiyasının müstəmləkəsi idi. Bütün məsələlər demək, bəli, orada həll olunur, Peterburqda həll olunurdu. Və qərarlar da o tərəfdən verilirdi. Ona görə də demək, burada bir neçə məqamı qeyd etmək lazımdır. Birincisi, həmin şəxslərin, Nobellərin demək, müsəlman olmaması, xristiyan dünyasının bir nümayəndəsi kimi, xristiyan təəssüf keçliyi vardı. İkincisi, belə zəngin adamların Rusiya təbəliyini qəbul etməsi. Digər tərəfdən maliyyə vəsaitinin Rusiya iqtisadiyyatına demək ki, qoyulması. Bunlar əlbəttə ki, diqqət mərkəzində, digər tərəfdən Çar Rusiyası, indi onu da sizə qeyd edeyim ki, hələ 20-ci əsrin əvvəlində demək ki, hətta belə bir qanun qəbul eləmişdi ki, müsəlmanlar və yəhudilər ikinci dərəcəli vətəndaşlardır. Ona görə də o zaman hər hansı bir Azərbaycanın istər cənubunun, istər də şimalının müstəqiliyindən söhbət edə bilməzdi. Çünki bütün mülkiyyət, mən onu ayrıca olaraq qeyd elədim ki, 1807-ci ildə Çar 1-ci Aleksandrın fərmanı ilə bütün neftli torpaqlar Çar Rusiyasının demək ki, xəzinəsinin mülkiyyəti elan olmuşdu. Ona görə də burada Azərbaycanda Çar Rusiyasının canişini oturmuşdu və təbii ki, onlar Tiflisdə otursalar da, onlar Qafqaz canişini, əlbəttə ki, bu əraziləri onlar idarə edirdi. Onun üçün də, amma o burada bir maraqlı, sizin sualınızdan bir maraqlı məqam ortaya çıxır. Nədir o? Bu, demək ki, yaranmış vəziyyətdən istifadə edən Azərbaycanın çox tanınmış insanları, vətənini, millətini, torpağını sevən insanlar, Tağıyev, Nağıyev, Əsədullayev, demək ki, İsa bəy Hacınski, Murtaza Muxtarov və bir çoxları, Səlimov, bu insanlar öz demək ki, yığdıqları vəsaitdən istifadə edib neftli torpaqları alandan sonra bunlar da neft işi ilə məşğul olmağa başladı və çox qısa bir müddət ərzində bunlar milyonçulara çevirdilər və onları başqalarından, məsələn, Nobellərdən, Rothschildlərdən, Rusların digər, məsələn, orada iş adamları var ki, məsələn, Şibayevdən, Quboninlən fərqləndirən cəhət nə idi? Onlar topladıqları vəsaitləri millətinin, öz xalqının gələcəyi üçün xərclədilər. Bunların demək ki, önündə gedən şəxslər kimlər idi? Tağıyev idi, Nağıyev idi, Əsədullayev idi, Muxtarov idi, Hacınski idi. Yəni, bu insanlar neftdən əldə etdikləri gəlirləri öz millətinin gələcək mənafeyi üçün və onu da qeyd edeyim ki, həmin insanların bilavasitə maddi yardımı ilə Azərbaycanda belə deyim də, yetişən demokratik ziyalılar, Məsələn, onların vəsaitləri ilə çoxsu Avropa ölkələrində təhsil almışdılar. Rusiya imperiyasının universitetlərində təhsil almışdılar və onlar cümhuriyyəti qurdular. Bizim milli dövlətçiliyimizi bərpa etdilər. Bax, bunların fərqi ondan ibarətdir. Ona görə də bu dövrdə Nobellərdən başqa Avropanın digər tanınmış çox böyük maliyyə maqnatı olan Rothschildlər ailəsi gəlir. Bu, sadə ailə deyildir və indi də dünya siyasətində onların özünə məxsus imzaları var. Məsələ burasındakı Rothschildlər o ailənin nümayəndələri ki, 1870-71 il Fransa-Prusiya müharibəsində təsəvvürə gətirin ki, Fransa məğlub olur, 3-cü Napoleon əsir düşür, 80 min qoşunundan Sedan fəlakəti deyilən bir ağır hadisədən sonra Fransa Prusiyaya təzminat ödəməlidir. Fransanın maliyyəsi yoxdur. Həmin maliyyəni təzminatı Fransa, hansı ki Prusiyaya ödəyəcək, onu Rothschildlər ailəsi ödəyir. İndi sual olunur, Rothschildlər Bakıya bu tozlu torpaqlı Bakı niyə gəlirdi? Bakı neftinə görə gəlirdi. Və onun nə qədər böyük gəlir gətirəcəyindən bunlar əmindirlər. Necə ki, 1873-cü ildə Nobellər qoyduğu vəsaitin, onların qoyduğu vəsaitin miqdarı 3 milyon rublitsə. 1885-ci ildə bu məbləğ gəldi çıxdı, demək ki, nə az nə çox 15 milyon rubla. 15 milyon rubl indiki pulla hesablayanda
çox böyük məbləğdir. Təsəvvür gətirin ki, bir 150 milyard dollara bərabər bir vəsaitdir. Bu elə-belə deyildi. Və heç də təsadüf deyil ki, mən bunu dəfələrlə qeyd etmişəm. Nobel mükafatının təsisində Azərbaycan neftinin, Bakı neftinin müstəsna yeri var. Hərçənd ki, bunlar deyirlər ki, güya o təsis olunarkən Bakı neftindən alınan gəlirlərin cəmi 10-15% həmin mükafatın təsisatında istifadə olunur. Elə deyil. Elə deyil. Məsələ burasındadır ki, 1896-cı ildə hansı ki, bu mükafat təsis olundu, o vaxtı Alfred Nobelin hesabında olan pulların miqdarı birisi nə qədər? 868 milyon rubl. İndiki pula çevrəndə birisi o milyardlar elir. Onun üçün də burada mən başa düşürəm nə üçün bunu gizlədiblər. Hətta siz təsəvvürə gətirən olar, demək elə bir vəhşizəsinə bunlar talan edirlər ki, bundan bunu görən demək, böyük rus alimi Mendeleyev çox qəzəblənir. Alfred Nobelə hətta oğulları yırtıcı adlandırır. Ki, bunu etmək olmaz. Çünki bunlar yalnız gəlir üçün bu cür hərəkətlər edirdilər. Digər tərəfdən baxanda Nobellərlə yanaşı, Rothschildlərlə yanaşı burada həm də ingilis kapitalı gəlməyə başladı. İndi bax, burada bir məqamı da qeyd edeyim. İvişao adlı ingilis vətəndaşı Rusiyanın paytaxtı Sankt-Peterburq şəhərinin fəxri vətəndaşı idi. Buna təbii ki, dövlət tərəfindən bir sıra imtiyazlar verilmişdi. Bu imtiyazları əsas götürərək ingilis kapitalının nümayəndələri həmin şəxsin adına şirkət açdılar. Nə idi? Bir çox xərcləri ödəməmək üçün, az miqdarda ödəmək üçün həmin şəxsdən istifadə etdilər. Və onların çox sonradan şirkətləri yarandı ki, Oleum, demək, Bibəhibət Oil və bir sıra şirkətləri təhsil olundu. Bax, burada bir diqqət cəlb edən məqam nədir? Məlumdur ki, burada Avropa kapitalından bərabər həm də Azərbaycan milli kapitalının nümayəndələri formalaşmağa başladı. Onlar içərisində Hazirin Abdın Tağıyev idi, Murtuza Muxtarov idi, İsabəy Haçinski idi, Əsədullayev idi, sonra İsabəy Haçinski qeyd elədim. Bu insanlar, məsələn, mən dördünü xüsusi olaraq qeyd etmək istəyirəm. Tağıyevi, Nağıyevi, Əsədullayevi və Murtuza Muxtarov. Əsədullayev və Murtuza Muxtarov bunlar Bakının Əmircan kəndindən idi. Yoxsul ailədə demək böyümüşlər. Bunlar öz istedadları ilə milyonçu oldular. Pullarını, kapitallarını toplayıb neftli torpaqlar aldılar. Amma demək Tağıyev də elə bir ustanın köməkçisi idi. Və o çox burada maraqlı bir diqqət cəlb edən odur ki, o usta köməkçisi işləyərkən o vaxtı aylıq maaş təsəvvür edən 30 qəpik idi. 30 qəpik gəlir, o evə gələrkən bir çörək alır, pendiri alır və göyərtən alır, gəlir atası ilə çörək yerinə sonra atası əlini belə tutur Allaha. Demək, təşəkkür eləməklə ki, ya Rəbbim, mənim bu övladımın qazancını milyona çevir. Bu, təbii ki, Tağıyevin qulağında qalır. Və o qədər böyük səhvlə çalışır ki, demək, çox qısa bir müddət ərzində atasının arzusunu yerinə getirə bilir. Amma o elə bir insanıdır ki, o qazandığı milyonları milləti üçün xərclədi. Bax, bayaq qeyd etdim, Azərbaycan milyonçularının o başqalarından fərqi nə idi? Və əlbəttə ki, bunlar istər Ağa Musa Nağıyev ilə, istər demək ki, Şəmsə Əsədullayev ilə, İsa bəy Hacınski ilə. Mən məsələn İsa bəy Hacınskini xüsus olaraq qeyd etmək istəyirəm. Bu insan çox savadlı insanıdır. Və romanıda onun çox geniş miqyasda neft mədənləri vardır. Və onu da qeyd edeyim ki, burada çıxarılan neft öz keyfiyyətinə görə başqa ərazilərdən çıxarılan neftdən fərqlənirdi. O neftin yağlılığı 56% bərabərdi. Nobellər bunu demək icraya götürürlər həmin torpaqları. 10 il müddətinə təsəvvürə gətirin və bunlara nə qədər böyük gəlir gətirir. Sonda bu torpaqları geri qaytarmamaq üçün, çünki müqavilənin müddəti qurtardı. Müqavilə də demək Peterburqda imzalanmışdı. Təsəvvür gətirin ki, buna böhtən atırlar. Nobellər İsa bəy Hacınskiyə böhtən atırlar.
Amma İsa bəy, hazırsınız ki, təbii ki, indi bayaqçı sualınız məni çox belə deyim də, yerindən oynatdı. Yəni o Çar hökumətinin müstəmləkə münasibətində. İsa bəy, hazırsınız ki, sübut eləsədir ki, o haqlıdır və onun Nobellərlə bağlı müqaviləsində heç bir şərt pozulmayıb. Amma Çar hökuməti Nobelləri müdafiə etdi. Amma Cumhuriyyət hökuməti İsa bəy Hacınskinin haqqını özünə qaytarmışdı. Bax, bu da var. Onun üçün də bütövlükdə götürəndə burada Rus kapitalının nümayəndələri də vardı. Bunların içərisində Beykendorflar, Şibayevlər, Kubaninlər, sonra Ragozin, sonra Kokriv və digərləri vardı. Amma burada onu da qeyd etmək lazım ki, erməni kapitalının nümayəndələri də vardı. Hətta bəli, bu bilirsiniz, kəmfürsət, bəlkə də dünyanın ən rəzil bir varlığı olan bu ermənilər heç vaxtı hər hansı bir xalqa, millətə minnətdar olmaq əvəzinə həmişə nankorluq ediblər. Nankorluq bunların milli xüsusiyyətidir. Bu, vaxtilə Çar Rusiyasının bir hüquqşünası Frenkel. O, 1907-ci ildə Esmiyazinə göndərilir, bir Esmiyazin sinodunun prokuroru kimi. Orada Çar 2. Nikolay ondan ermənilər və erməni kilisəsi haqqında arayış tələb edir. Arayışda belə bir sözlər var ki, ikiyüzlük, mənsəbpərəstlik, xəyanət, demək, əxlaqsızlıq, bunların elə bir milli xüsusiyyətidir. Həmin bax, bu xüsusiyyətlər Bakı neftindən gəlir əldə edən həmin ermənilərin bilavasitə sifətində yazılmışdır. Bu Montaşevidir, bu Lianozovudur, bu demək Kukasovudur. Kapital qoymuşdular mı? Bunlar təbii ki, kapital qoymuşdur. Özdə bunların arasında Nobellərlə bilavasitə əlaqə var idi. Mən onu da sizə deyim ki, həmin xüsusilə Kukasovlar erməni daşnaq dəstələrini silahlandırmaqda və 1905-6-cı illərdə Bakı əhalisinə divan tutulmasında, hansı ki, daşnaqlar o silahdan istifadə edilmiş, onlar həmin Oqukasovun, Montaşovun, Lianozovun və digər Mirzoyevin, hansı ki, Mayılovun pullarından həmin silahlar alınmışdır. Bunu Rus alimi, demək ki, beynəlxalq münasibətləri üzrə tanınmış mütəxəssis Leonid Mlyekinin Xaricişlər Nazirləri, Riyakarlar və Romantiklər adlı əsərində 2003-cü ildə nəşr olunub. Burada açıq şəkildə bunu yazır və bunların arasında əlaqəni yaradan kim idi? Demək İstanbuldan gəlmiş bir erməni tarixdə cənab 5% ləqəbinə tanışan Qalus Gülbəkanın da burada belə deyək də dırnaq içində əməyi vardı. Onun üçün də bunlar da burada təmsil olmuşlar. Amma indi fikir verin, dünya neft hasilatı bu cədvəlinə baxdıqda, sxeminə baxdıqda, təsəvvür gətirin, 19-cu əsrin sonunda Bakı dünya neftinin 52%-ni verdi. Dünya neftinin. Rusiyada hasil edilən neftin 95%-ni verirdi. Bir tövrükdə götürəndə tonla müqayisə edəndə 19-un sonu 20-nin əvvəlində Bakı neft rayonundan daha dəqiqcə 1903-cü ilə qədər ildə 11 milyon ton neft hasil olunurdu. Siz təsəvvür gətirirsinizmi? Və Birinci Dünya Müharibəsi ərəfəsində əslində baxanda bir faktı qeyd etmək istəyirəm. Birinci Dünya Müharibəsinin və İkinci Dünya Müharibəsinin başlanma səbəblərinin içərisində əsas səbəblərdən biri Bakı nefti idi. Nə üçün? İndi fikir verin, bax, 18-ci ilə aiddir. Winston Churchill dünya siyasətində, Britaniyanın istər hərb tarixində, istərsə də ümumiyyətlə xarici və daxili siyasətində bu şəxsin müstəsna yeri var. Onun məşhur ifadəsi var. Deyir, əgər neft krallıqdırsa, Bakı onun tacıdır. İngiliz olan bir şəxsin dediyi bu ifadənin arxasında nə gizlənir? Onun üçün də o vaxtlar, onlar hələ 1909-cu ildə İranın Fars körfəzi hissəsində, o cümlədən indiki İraqın, Suriyanın, Səudiyyə Ərəbistanın, digər ölkələrin arasında geoloji kəşfiyyat işləri varmışdılar. Və bunlara burada nə qədər enerji resurslarının olması məlumdur. Onun üçün də burada isə Bakı nefti birinci yerdə idi. Çünki burada həm də İngiliz kapitalı təmsil olmuşdur. Qızım, indi təsəvvür gətirin, Birinci Dünya Müharibəsində iştirak edən Böyük Britaniyanın ordusunun
ordusunun istifadə etdiyi yanacağın 72% Bakı neftinin payını düşürdü. Hı hı. 72%. Onun üçün də heç də təsadüfü deyirlər ki, Bakı nefti birinci və ikinci dünya müharibəsində ona görə mühüm yer tuturdu ki, bu müharibələr motorlar müharibəsi idi. Motorlar müharibəsi idi. Onun üçün də bütövlüyü götürəndə, əlbəttə ki, mən onu xüsusi olaraq qeyd etmək istəyirəm, o dövrdə Bakı neftinin adı, onun sədası bütün dünyaya yayılmışdı. Və deyə bilərim ki, bu səda elə dövlətlər arası münasibətlərdə də elə neftin... Şübhəsiz. Onun üçün də hətta Birinci Dünya müharibəsində məğlub olan Almaniyanın əsas hərbi liderlərindən biri olan Ludendorff dedi ki, əgər biz Bakını ələ keçirsəydik, biz Birinci Dünya müharibəsində uduzmayacaqdıq. Eyni sözü də, indi biz növbəti verilişlərimizin birində İkinci Dünya müharibəsində Bakı nefti ilə bağlı söhbətdə onu qeyd eləyəcəm. Amma məsələ burasındadır ki, hətta 18-ci ildə, 18-ci ilin sentyabrında Bakını ələ keçirmək üçün bir siyasi, hərbi siyasi blokun üzvü olan Almaniya ilə Osmanlı dövləti arasında Gürcüstan arasında toqquşma baş verdi. Kim Bakıya tez çıxacaq? Və ona görə də sonradan bizim çox böyük itkilər hesabına bərpa etdiyimiz Azərbaycan Xalq Cümhuriyyəti yaratdığımız dövlət nə üçün süqut etdi? Bax, Bakı nefti bu süqutun içərisində əsas amillərdən biri idi. Aydındır. Təşəkkür edirəm ətraflı cavabınız üçün. Cəmil, biz danışdıq Azərbaycan neftinə o vaxt həmin dövrdə qoyulan müxtəlif ölkələrin nümayəndələrinin kapitallarından Azərbaycana gəlişlərindən və maraqlı digər bir məqam ondan ibarətdir ki, həmin dövründə neft dəmizin dünya bazarına çıxarılması əsas idi, ən azından Çar Rusiyası tərəfindən. Yəni. Amma həmin dövrdə də adınız çəkdiyiniz, sadaladığınız o şirkətlər buna hər vəclə mani olmağa çalışırdılar. Səbəb nədən ibarət idi? Səbəb əsas birinci növbədə hər bir şirkət təbii ki, öz gəlirini güdürdü. Amma təbii baxmaq lazımdır ki, burada demək vuruşan dövlətlərin xüsusilə Antanta blokuna daxil olan dövlətlərin şirkətləri təmsil olmuşdu. Məsələn, Rothschildlər Fransanı təmsil edirdi. Demək, Royal Dutch Shell İngiltərəni təmsil edirdi. Rus şirkətləri burada vardı. Amma bu şirkətlərin özləri, o cümlədən Nobellər, bunlar daha çox gəlir əldə etmək üçün müharibə gedirdi. Çünki müharibə motorlar müharibəsi idi. Onun yola salınması, sonra maliyyə məsələlərində çox böyük əngəllər yaradırdılar. Həmin o gəlir hesabı. Amma əzilən kim idi? Təbii ki, Azərbaycan xalqı idi. Azərbaycan fəhlələri idi. Zərər çəkən Azərbaycan xalqı idi. Azərbaycan torpağı idi. Və mən onu xüsus olaraq qeyd etmək istəyirəm. Məsələn, Qara şəhər deyilən bir ərazi var. Siz təsəvvür gətirin ki, həmin dövrdə həmin əraziyə nə qədər neftdən demək, onun emalı zamanı əldə edilən tullantılar həmin torpağa atılıb. Və ona görə də bax, bu şirkətlər demək, böyük gəlir əldə etmək üçün, həm də öz dövlətlərin mənafeyinə xidmət etmək üçün həmin maniyaları törədirlər. Digər bir tərəfdən diqqəti cəlb edən nədir? Yollar əsas etibarilə Rusiyadan keçirdi. Həştərxana, Həştərxandan Volqa çayına və digər istiqamətlərdə gedirdi. Ona görə də nə üçün Almanlar, nə üçün Osmanlı dövləti Bakını ələ keçirmək istəyir? Çünki Bakını ələ keçirsə, vəziyyət dəyişəcəkdir. Bayaq dediyim Winston Churchill-in də həmin o ifadəsi təsadüfi xarakteri daşımırdı. Bax, buna görə də bu şirkətlərin hamısı bu işdə maraqlıdır. Amma müasir dövrə gələndə bu artıq tamam dəyişir. Bəli. Hadisələr başqa cür cərəyan eləyir və növbəti verilişlərimizdə biz bunu açıq aydın şəkildə müzakirə eləyəcəyik sizinlə. Cəmil müəllim, təşəkkür edirəm sizə. Çox sağ olun, dəyərli vaxtınızdan ayırıb gəldiyiniz üçün. Bizim önəmli hesab etdiyimiz mövzunu siz öz fikirlərinizlə, faktlarınızla daha da önəmli etdiniz. Minnətdarım məlumatla. Mən sizə təşəkkür edirəm. Vüqar müəllimə, Rəhimzadəyə təşəkkür edirəm. Bizim neft şirkətinin rəhbərliyinə təşəkkür edirəm. Çünki doğrudan da neft bir milli sərvət olaraq, ən qiymətli bizim təbii milli sərvətimiz olaraq bizim tariximizdə müstəsna yeri var. Və onu da qeyd etmək lazımdır ki, dünya tarixinə biz bu sahə ilə bağlı ilk tövbə verənlər
məhz bizik, Azərbaycan xalqıdır. Və buna görə də bu layihəni başladığınıza görə mən sizə dərindən təşəkkür edirəm və əlimdən nə gəlirsə o kömək etməyə hazırım. Minnətdarıq sizə. Çox sağ olun bir daha. Belə hörmətli tamaşaçılar, İki Sahil İnternet Televiziyasının efirində bizimlə həm söhbət verilişinin növbəti buraxılışını izlədiniz. Azərbaycanın neft tarixinə həsr etdiyimiz layihəmizin ilk buraxılışı idi bu. Bir daha nəzərdə çatdırmaq istəyirəm ki, mövzumuzla bağlı suallarımızı tarix üzrə fəlsəfə doktoru, Azərbaycan Milli Elmlər Akademiyasının Bakıxanov adına tarix institutunun direktor müavini Cəbi Bəhramov cavablandırdı. Növbəti bizimlə həm söhbət verilişində yenidən görüşəcəyik. Bu günlük isə diqqətiniz üçün təşəkkür edirik. Sağ olun ki, izlədiniz.